Selamünaleyküm dayı. Aleykümselam. Bu firmada satırsınız. Firmada satılır. Koyun için nəzərdə tutulmuş bir firmadır bura. Koyun da saxlaya bilər, mal da saxlaya bilər. 7 hektar ərazisi var, hörüşü var, xeylaq. Tikililəri var, 2 koyun setkası var, koyun damı var, evi var. Daşdan tikili yoxdur burada, da hamısı? Yox, daşdan ev, daşdan. Evdən başqa, yəni koyunların qalması üçün? Koyun firmada nətər tikilir, elədi o qaydada. Bu, belə hamının yeri. Bunu ev kimi nəzərdə tutulub, bəli, bu? Bəli, bunu ev kimi nəzərdə tutulub. Hə, amma tamamlanmayıb. Neçə otaqdır? 2 otaqda quxunası var. Balaca üstü vurulmayıb da? Üstü vurulacaq, o deyə materialı. Hə, materialı vardı. Hə, hamısı yerdə hazırdır. Burada ağaçlar da var hətta. Ağaçlar var, yatağın dalından su gedir, bir qəşəng kanal var. Mallar içə biləcək sudur bu yoxsa? Qoy içərsin. Bu da tikilisidir. İki otaq da bura. Bu çardaqdır. Hə də böyle böyle yay üçün çardaqdır. Nədir bu? Qoyun setkalarıdır, qoyun damıdır, quzu damıdır. Burada yaşayış üçün şərait necədir? Yəni normaldır. Bütün fermalarda nətərdir burada da belə normal, normal qaydada. İşığınız, suyunuz var mı? İçməli su var burada yoxsa gətirirsiniz? Bulaq var o üzdə. İşığı yoxdur. İşığı çəkmək mümkündür. Deyə oradan da bu tərəfdən. Hə, işıq generatorlandır. Hələ ki, hə, generator istəyirsən gəl. Yəni tikili tikmək üçün də materialların bir hissəsi var. Var, var. Nəsə tikmək istəyəsən, hə. Bəli, dam üçün çox material. Ərazidir. Gördüyümüz ərazidə 7 hektardır. Bəli, çıxarış sənədi var. Bu ərazinin ümumiyyətcə hər bir sənədi var mı? Çıxarış üçün sənəd torpaq komitəsindən çıxarışı var da. Fermanın özünə aid nə? Bu yerində, bu buranın yerin özün... içərisində gedir. 7 hektarın içindədir. Hamısı, bax bu ərazi 7 hektar ərazidir. Ərazi 7 hektardır, burada da. Hazırda qoyunlarımız da otluyur. Bura nə yeridir? Yonca yeridir mi yoxsa arpa yeridir? Arpa yeridir. Bura qoyun çıxanda 20-sində bura sulanacaq tərzən arpa gübrə verilib qalxacaq da yenə. İşdığa ham otarır onsuz arpa. Bəs qoyunlar yayda harda otlayacaqdı arpa biçilənə qədər? Bu yolun o yüzündə hörüş yerləri var, oraları dotdur. Hə, başqa yer də var bu qoyun. Hə də qoyun hərrəmək üçün o deyil, bax o binalara, qaşqınların binasına qədər hörüşü var. Gedək biraz yaxına görək başqa nə var. Daha hazırda yaşayış yeridir. Burada içərisində şəraitin yaxşıdır mı yani? Normal. Hə, neçə otaqdır içərisi buranın? Çox bir otaqdır, bir otaq, bir kutuna kimi. Burada yaşayış yerinin qarşıdan görünüşüdür. Bura nə üçündür bu yer? Skladdır. Skladdır. Bu da quzuların qaldığı yerdir. İtlərimiz də var. Neçə dənə it var burada? 3 var da. 3 dənə it var. Burada qoyunların qaldığı yerdir. Nə qədər qoyun bura girir? 160-170. Bu qış üçün olan yerdir. Bəli, bəli. Baxaq, qarşı tərəfdən görək necə görsən. Ha, bu cürdür. Yəni orada görünən yerdəki maşınlar gedib gəlir. Bu da yayda saxlamaq üçündür qoyunları. Ha, bunlar da yayda qoyunları salmaq üçün olan yerlərdir. 50 dənəsi 1-dən 3-ə qədərdir. Ən çox doğan 4-5-dir. Boğazda var. 89 qoyundu. 72-75-ə qədər quzudur. 12-dir, 13-dir, 8 var. Yəni hazırda balalayır qoyunlar, yoxsa dayanıb düşür? Yox, baladan çıxır. Hələ balalama gedir. Boğazda var içində, satılır. Biri quzular da var. Hamısını kom satırsınız? Kom 89 qoyundu. 72-di, 75-di, quzudur belə. Yəni kimsə istəyər bunun məsəl üçün 20 dənəsini alsın? Yox, yox, kom, ancaq kom
Ha, yalnız hamısını bir yerden vermez. Bir yerde satır. Cemi ne kadardı boynlu kuzulu bir yerde? Helalik bilmirəm, 75 kuzudu yoksa 72, ama 89 boynlu, 2 koş var içinde. 89 boynlu. Qiymet neçə deyirsiniz? Son qiymet 260. 260 manat her birinin qiymətidir. Üst-üstə gəlin götürülən deyil. Zeyfler yok. Yerde satılır, yerde 7 hektar, yerde tikilisi olacağı evi. Bu da Yevlak Bərdəy arasında olan bir yerde, postun yanındadır. Postun yanında, yola yakındır, suyu var, her şeyi var. Işığı zaten. Buranın ışığı yoktu ama oradan çeyme mümkün. Oradan çeyme olur da. Oradan da, oradan da çeyme olur. Oradan da çeyme olur, mümkündür. Işığı çeyme mümkündür. Yani isteyen olarsa elə ferma karşı koyunumuz adı bir yerde alabilirler. Öyle de alabilirler. Öyle de isteseler. Ferma karşı. Yok, ferma başkasının. Ferma başkadır, koyun sizinkilerdir. Koyun benimkilerdir. Fermanın onun yasıyla danışmak lazımdır. Koyunum benim. 7 hektar da bunlar az. 7 hektar arazisi var, tikilisi var, 2 koyun setkası var. Kuzu damı var, koyun damı var. Bu da təzə ev, bu da tikili. Bu da tikili, bir suda da vurulacak. Her şey hazır. Hazır. Bu da kuzularımızdı. Bunlar neçə günlükdü bu kuzular? Bunlar hamısı 2 aylık satılır. 2 aylık kuzulardı. Süd əmir də bunlar. Evet. Hamısı, hamısı. Bunlar 2 aylık kuzulardı. Körpələr də o birisi tərəfdədir. İndi onları da sizə göstərərik. Ha, bunlar da körpələrdir. Bunlar neçə günlükdü? Bunlar 1 ay, 10 gün, 15 günlük de var. Dünən olan da var, değil dünən? Tabi qara quzular da dünən olanlar. Ekizi var mı? Var, 12-13'den ekiz var. 12-13'den ekiz var. Tabi koyun nerede? Bu da doğusu var. Təzə doğdu bu da. Ha. Balası da önümde. Balası da var. Bəli, bəli, bu. İyi haberim. Ha, hələ yerdə yatıb. Ha, dırnağı bərk olsun. Çox sağ ol. Allah xeyir versin. Sağ ol.